Son bir həftə ərzində koronavirusa 5341 yoluxma faktı qeyd alınıb. 1767 nəfər isə müalicə olunaraq sağalıb. Yəni, yoluxma sayı sağalanların sayını 3 dəfəyə dək üstəliyir. Bayram günlərində əgər qaydalara əməl edilməzsə, yoluxma sayı daha da arta bilər. Bizim üçün daha önəmlisi gündəlik yoluxmanın sayı yox, ümumi aparılan testlərin içində yoluxanların payı çox vacibdir və təəssüf ki, son günlərdə bu payın da biz mütəmadi olaraq artmasını müşahidə edirik. Ən çox yoluxma faizi həmişəki kimi bütün pandemiya dövründə olduğu kimi Bakı şəhərinin üzərinə düşür. 52,9% yoluxmaları biz Bakıda aşkarlayırıq. Bundan sonra Abşeron və Sumqayıt şəhərlərində və Aran zonasında Gəncə Qazax zonasında eyni bütün il ərzində olduğu kimi yoluxmalar yüksək olaraq qalır. Bu da əlbəttə bizim bu bölgələrdə əhalimizin sıxlığı ilə və sosial aktivliyi ilə çox əlaqəlidir. Bakı şəhərinə gəldikdə isə yenə də mütəmadi olaraq mətbuatla da paylaşılır bu məlumatlar. Xətai rayonu, Yasamal rayonu, Binəqədi rayonunda hər zaman olduğu kimi yoluxmaların faizi yenə də yüksək olaraq qalır. Yaqut Qarayevanın sözlərinə görə Azərbaycanda nisbi olaraq qadınlar arasında yoluxmalar daha çoxdur.